Hər vaxtınız xeyir. Biz baş nazir Paşinyan, kansler Scholz və Emmanuel Macron arasında görüşə şahidlik etdik. Biz diplomatiyaya, siyasi dialoga inanırıq. Ona görə də mən Azərbaycan prezidenti İlham Əliyevi və Nikol Paşinyanı oktyabrın sonu üçün Brüsselə görüşə dəvət etdim. Düşünürük ki, üç prinsip olduqca mühümdür. Ölkələrin ərazi bütövlüyünün konkret parametrlər çərçivəsində göstərilən rəqəmlərlə tanınması, 2. Tərəflər arasında sərhədlərin delimitasiyasının Almata deklarasiyasına uyğun aparılması, 3. Əlaqələndirmə prinsipləri, qarşılıqlılıq, ərazi bütövlüyü və suverenlik məsələləri. Bundan başqa bizim pozitiv rol oynamaq niyyətimiz var. Bunun üçün vacib elementlər, ərazi bütövlüyü, qarşılıqlı etibar, ərazilərin minalardan təmizlənməsi, itkin düşmüş şəxslər haqqında məlumat. Bu, onu sübut edir ki, biz konstruktiv rol oynaya bilərik. Bu, beynəlxalq birləşdirici platformadır. Ona görə də gündəmlə yanaşı biz digər mühüm məqamlarda müzakirə edirik. Bu, fundamental məsələlərə aiddir.